Sağ olun, hörmətli tamaşaçılar. Efirdə Region Xəbərləri studiyada Natəvan Babayevada əvvəlcə əsas xəbər başlıqları ilə tanış olun. Qeyri-neft sektorunun inkişafında sənaye parkları özünü necə doğruldur? Ölkənin 4-cü iri sənaye mərkəzindən reportaj. İşğaldan azad edilən ərazilərdə sərhəd mühafizə infrastrukturu yaradılır. Sərhəd qoşunlarının Qubadlı əlahiddə sərhəd diviziyasının yeni qərargah binası istifadəyə verildi. Ötən gün paytaxtda heykəli qoyulan xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin Neftçalada miras qoyduğu tarixi tikililərin məhv olma təhlükəsi var. İndi isə təfərrüatıyla işğaldan azad edilən ərazilərin bərpası zamanı ölkənin prioritetləri nəzərə alınır. Bunlardan biri də qeyri-neft ixracının artırılmasıdır. Ağdam və Araz Vadisi iqtisadi zonası sənaye parklarının yaradılması da buna xidmət edir. Ölkədə fəaliyyət göstərən 7 sənaye parkından biri isə Mingəçevirdədir. Bu təcrübə ölkə iqtisadiyyatı, qeyri-neft sektorunun inkişafı üçün nə qədər səmərəlidir? Mövzunu əməkdaşımız Elnur Tofiq 4-cü iri sənaye mərkəzindəki Mingəçevir tekstil fabrikində araşdırıb. Burada iki fabrik fəaliyyət göstərir. Hər ikisi iplik fabrikidir. Fabrikin birində ring əyirmə üsulu ilə iplik istehsal olunur. Digər fabrikdə open end açıq uzluq istehsalı, iplik istehsal olunur. İplik istehsalında ancaq Azərbaycan öz yerli mahlacından istifadə olunur. Ötən 6 il ərzində Mingəçevir Sənaye Parkında 80 milyon manatlıq məhsul istehsal edilib, bunun da 67 milyonluq hissəsi təxminən 84% ixrac olunub. Məhsullar əsasən Türkiyə, Ukrayna, Rusiya, Portuqaliya, Polşa, Pakistan və digər ölkələrə satılıb. 4 növbəli iş rejimində işləyirik. Hər növbəmizdə 52 nəfər var. Daim iş yerimizdir. Bəli, pandemiyaya baxmayaraq biz yenə də burada çalışırıq. Köməyimiz dəyirsə də dövlətimizə bizim üçün xoşdur. Hazırda müəssisənin aylıq istehsal gücü 1300 tondur. Əlavə avadanlıqların quraşdırılması ilə istehsalın daha 300 ton artırılması planlaşdırılır. Məqsəd ixracı çoxaltmaqdır. Bugün müəssisədə yerli xam malı, yəni mahlıqdan yarım fabrikat məhsullar istehsal olunur ki, bunlar da gördüyünüz ipliklərdir. Gələcək prospektiv layihələrin icrasından sonra bu yarım fabrikat məhsullar ixracla yanaşı həm də yerli istehsala cəlb olunacaq. Əlbəttə ki, yerli istehsalı nə qədər gücləndirsək, biz qeyri-neft sektorunu inkişaf elətdirməyə olarıq, bölgələrdə iş yerlərinin artırılması və bunun hamısı bizim şirkətin strateji planlarıdır. O var. Birinci növbədə yerli istehsal olmalıdır ki, yerlərdə iş yerlərinin sayı çoxalsın, insanlar işləsin. İkinci bir tərəfdən biz yarım fabrikat deyil, hazır məhsul brend olaraq dünya bazarına da çıxmaq imkanımız var. Amma dediyim kimi bu hamısı etapla olacaq. Hamısı perspektivdə düşünülür. Mingəçevir Sənaye Parkına bugünədək 159 milyon manatlıq investisiya qoyulub və 500-ə yaxın daimi iş yeri açılıb. Ümumiyyətlə, ölkədəki bütün sənaye parkları və məhəllələri iqtisadi göstəricilərinə görə effektiv inkişaf sahəsi hesab olunur. Qeyri-neft ixracımız 40%-dən çox artıb. Və bu imkan verir ki, biz valyutanı təkcə neft-qaz hesabına yox, eyni zamanda digər məhsullar hesabına ölkəmizə gətirək və nəzərə almalıyıq ki, ölkədə əhali artır, deməli, tələbat artır, daxili istehlak artır və belə olan halda qeyri-neft ixracını artırmaq doğrudan da böyük, necə deyərlər, nailiyyət sayıla bilər. Bütün bu rəqəmlər, yəni keçən ilin rəqəmləri deyil, bu rəqəmlərin təməlində uzun müddətli İqtisadi strategiyamız dayanır. İri sənaye infrastrukturunun yaradılması yüksək nəticələr verdiyindən, eyni zamanda potensial olduğundan işğaldan azad edilən ərazilərdə də sənaye parklarının yaradılması məqsədə uyğun hesab edildi. Ölkə başçısının iştirakı ilə Ağdam və Araz Vadisi iqtisadi zonası sənaye parklarının təməli də qoyulub. Bir maraqlı nüansa toxunmaq istəyərdim ki, əvvəlki dövrlərdə ölkəmizə idxal edilən bir sıra məhsullar artıq sənaye parklarında istehsal edilir.
bu məhsullara ferro ərintiləri, polimerləri, şişə lövhələri, karbamit istehsalını, agrokimya məhsulları, sənaye məhsulların istifadəsi üçün torbaları, iplik istehsalını və s. misal göstərə bilərik ki, bu məhsullar həm ölkədə daxili tələbat ödəməklə yanaşı və Made in Azerbaycan brendi adı altında dünyanın 30-dan çox ölkəsinə ixrac edilir. Qeyd edək ki, sənaye parklarında sahibkarlıq fəaliyyətinin inkişafı üçün əlverişli investisiya mühiti yaradılıb. Belə ki, sahibkarlar sənaye parkının rezidentliyinə qəbul olunduqları tarixdən 10 il müddətinə əmlak və torpaq, eləcə də gəlir və ya mənfəət vergilərindən azad olunurlar. İstehsal məqsədi ilə xaricdən aldıqları texnika və texnoloji abadanlıqlar, eləcə də qurğular idxal zamanı, əlavə dəyər vergisi və 7 il müddətinə gömrük rüsumları güzəşt edilir. Bunlardan başqa rezidentlər dövlət vəsaiti hesabına hazır infrastrukturla təmin edilir. Həmçinin sahibkarlara torpaq sahələri minimum qiymətlə uzun müddətli icarəyə verilir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Ruslan Həsənov, ASTV Xəbər. Ölkəmizin ərazi bütövlüyünün bərpa olunmasından və ərazilərin işğaldan azad edilməsindən sonra bu bölgələrdə sərhəd mühafizə infrastrukturunun yaradılması davam etdirilir. Bu çərçivədə Qubadlı Əlahiddə sərhəd diviziyasının yeni qərargah binası istifadəyə verilib. Prezident Ali Başkomandan İlham Əliyevin tapşırığına uyğun olaraq azad edilmiş ərazilərdə zəruri sərhəd müdafiə və mühafizə infrastrukturunun yaradılması, hərbi qulluqçuların xidmət şəraitinin və sosial təminatının yaxşılaşdırılması üzrə tədbirlər həyata keçirilir. Ötən il ərzində Cəbrayıl, Zəngilan, Qubadlı və Laçın ərazisində 19 yeni hərbi hissə, 100-dən artıq sərhəd döyüş məntəqəsi xidməti döyüş fəaliyyətinə başlayıb. Yeni istifadəyə verilən Qubadlı Əlahiddə sərhəd diviziyasının qərargah binası da sərhəd mühafizəsi məsələlərinə göstərilən dövlət qayğısının növbəti ifadəsidir. Burada şəxsi heyətin yüksək səviyyədə xidmət aparmaqları üçün lazımi şəraitlə təmin edilən iş otaqları, konferans salı, növbətçi otaq mövcuddur. Bina daimi su və elektrik enerjisi istilik sistemi ilə təchiz olunub. Ərazi abadlaşdırılıb. Tədbir çərçivəsində vətən müharibəsində şücaət göstərmiş, hərbi xidmətlərini layiqincə başa vuraraq ehtiyata buraxılan hərbi qulluqçulara Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarının azad olunmasında fərqləndiklərinə görə təltif edildikləri medallar təqdim olunub. Mümtaz Xəlilzadə, ASTV Xəbər. Göranboy rayonunun Tapqaraqoyunlu kəndinin yaxınlığındakı ərazidə bir sakin piyada əleyhinə minaya düşüb. Göranboy rayon prokurorluğunun məlumatına görə kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olarkən minaya düşən 26 yaşlı Vüqar Məmmədov xəstəxanaya yerləşdirilib, onun ayağı amputasiya edilib. Hazırda vəziyyəti orta ağırdır, hadisə ilə bağlı araşdırma aparılır. Amerika Birləşmiş Ştatlarının Marshall İnstitutu Azərbaycanda rəsmi olaraq mina axtaran itlər kimi tanınan və IMAS sertifikatını alan 3 itlə daha güclü fəaliyyətə başlayır. Bu barədə qurumun Twitter səhifəsində bildirilib. Bu itlər Anamanın humanitar mina təmizləmə işlərində köməklik göstərəcək. Biz onların gətirəcəkləri sülh və rifahı gözləyirik deyə sosial şəbəkədəki hesabda bildirilib. Qeyd edək ki, Azərbaycan Mina Təmizləmə Agentliyinin Marshall İrsi İnstitutu ilə memorandumuna əsasən 2023-cü ilədək Anamaya 30 min axtaran itin təhvil verilməsi nəzərdə tutulub. Bunlardan 20 min axtaran it artıq agentliyə göndərilib. Xüsusi təlim keçən itlərin 12-si Anamanın maliyyəsi, 18-i isə fərdi donorların ianəsi hesabına alınıb. Növbəti illərdə mövcud olan əməkdaşlığın davam etdirilməsi və yeni itlərin gətirilməsi gözlənilir. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Şəhadəti özünə şərəfli yol seçən qəhrəmanlarımızdan daha biri Göygöldən olan şəhid kapitan Elnur Cəbrayılov qürurla anılıb. Kapitan Elnur Cəbrayılov, vətənini sevən, bütün varlığı ilə yurt yuvasına bağlı vətənpərvər övlad. Ən ağrılı yeri torpaqlarımızın işğalda olması idi. Elə buna görə də hərbiçi olmağı qarşısına məqsəd qoymuşdu. Məqsədinə çatıb, fəxrlə vətən keşiyində dayanır Elnur. Nümunəvi xidməti ilə kapitan rütbəsinə qədər yüksəlir. Daim ön cəbhədə xidmət edir. Aprel döyüşlərində də qəhrəmanlıqla vuruşub. Həmişə dərdim, amma bilirsən nə var? Şəhidlik ölümlər içərisində ən uca zirvə şəhidlikdir. Şəhid olmaq, şəhid olmaq mənim üçün şərəfdir. Elə dediyi arzusuna da çatdı. Vətəni bütöv görmək üçün tələsirdi. Ona görə də vətən müharibəsinə ilk gündən qoşulur.
Kapitan Elnur Cəbrayılov Füzuli istiqamətində düşmənin birinci müdafiə səddini yaranlardan və onların səngərinə girən ilk hərbiçilərimizdən olur. Mən bayrağımızı sevirdim. Mən atamla qürur duyuram. Mən atam üçün darıxmışam. Sonuncu dəfə 2020-ci ilin oktyabr ayının 12-sində ailəsi ilə əlaqə saxlayır və hər şeyin yaxşı olduğunu bildirir. Tez bir zamanda sizi qələbə xəbəri ilə sevindirəcəm deyir. Amma bundan sonra ondan xəbər tutmaq mümkün olur. İtkin düşür. Nəşi 3 ay sonra yanvar ayının 16-sı tapılır. Mən bugün bütün şəhid ailələrinə Allahdan səbir diləyirəm. Allah təaladan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa. Kapitan Elnur Cəbrayılovun döyüş meydanında göstərdiyi şücaətləri dövlət tərəfindən yüksək qiymətləndirilib. Prezident İlham Əliyevin sərəncamları ilə ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrayılın və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Xaliq Qurbanlı, Günay Bünyadzadə, Könül Məmmədova, ASTV Xəbər. Şəhidlərin xatirəsi hər birimiz üçün əzizdir. Elnur Cəbrayılov kimi torpaqlarımızın azadlığı uğrunda aprel döyüşlərində qəhrəmanlıq göstərmiş xüsusi təyinatlı qüvvələrin polkovnik leytinantı şəhid Telman Miriyevin xatirəsinə Xırdalan şəhərində bulaq açılıb. Telman Miriyevi tanıyanlar, xatırlayanlar onun çox savadlı zabit olduğunu deyirlər. Bakı Ali Hərbi Məktəbini bitirən Telman Miriyev eləcə də xarici ölkələrdə keçirilən təlimlərdə iştirak edib. 2016-cı ilin aprel döyüşləri zamanı Lələtəpə yüksəkliyinin düşməndən azad edilməsində böyük xidmətləri olub. Ən böyük arzusu Qarabağı azad görmək ona qismət olmur. Telman Miriyev 2016-cı il oktyabrın 27-sində hərbi təlim yerində praktiki məşqlər zamanı həlak olub. Onun arzusunu isə hərbçi yoldaşları Azərbaycan ordusunun mərd əskər və zabitləri həyata keçirib, Qarabağı düşməndən təmizləyib. Özü bu döyüşlərdə iştirak eləyə də bilməsə, qardaşı oğlu iştirak elədi onun öz hərbi hissəsində. Füzulidən Laçına qədər getdi öz qardaş oğlu, Miriyev Qorxmaz, Mehman oğlu. Axıra qədər getdi. Orada döyüşlərdə deyirmişlər ki, Miri, əmin yoxdur burada. Əmin olsaydı, gör nələr eləyərdi. Telman haqqında nə qədər danışsam, kitaba yerləşməz. Fəxr edirəm ki, belə bir igidin qardaşıyam. Şəhid ailələri və müharibə əlillərinə göstərilən dövlət qayğısı məsələsi Sumqayıtda vətənpərvərliyin təbliği istiqamətində görülən işlər və mənfi təzahürlər mövzusunda keçirilən dərmi masada müzakirə olunub. Burada vətən müharibəsi qəhrəmanlarının nüfuzuna kölgə salan bu adı hörmətdən salmaq istəyənlərdən də danışılıb. Şəhid ailələri və müharibə əllərinin daim diqqətdə saxlanması onların sosial rifahının daha da gücləndirilməsi dövlət siyasətinin prioritetlərindəndir. Ölkəmizin hər yerində olduğu kimi Sumqayıtda da bu istiqamətdə mühüm addımlar atılır. Təəssüf ki, bəzi mənfallara da rast gəlinir. Bəzi şəxslər özünü heç bir əsas olmadan qazi kimi təqdim edir və kənar qüvvələrin vəziyyətdən sui-istifadə etmələrinə şərait yaradırlar. Sumqayıtda qazilərin iştirakı ilə keçirilən tədbirdə belə xoşagəlməz hallar pislənildi. Belə faktlar olub, görürsünüz ki, televizorlarda bu məsələlərə, sosial şəbəkələrdə belə məsələlər yayımlayıb, yoxlayanda görürlər ki, heç bu veteran da deyil, amma o veteranların adına da, onların xidmətlərinə də bunlar xələl gətirirlər. Ona ki, minlərlə bizim veteranlarımız, necə deyim, səliqə sahmanla xidmət ediblər, bu qəhrəmanlığı qazanıblar, bu adı hörmətlə onları daşıyırlar. Biz istəmirik ki, bəzilərdə onların xidmətlərinə kölgə salsınlar. Tədbirdə o da vurgulandı ki, öz hüquqlarının təminində hansısa problemlə üzləşən hər bir vətəndaş bununla bağlı aidiyyatı dövlət orqanlarına müraciət etməli, onu narahat edən məsələnin qanuni müstəvidə araşdırılmasına çalışmalıdır. Sabir Qlalov, Akşin İman, ASTV Xəbər. Buraxılışımız davam edir. COVID-19 əleyhinə aparılan vaksinasiyaya bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 28.097 nəfər vaksinasiyadan keçib. Birinci mərhələ üzrə peyvənd olunanların sayı 2746, ikinci mərhələ üzrə isə 2953 nəfərdir. Booster doza vaksinlərinin sayı 22.398, vurulan peyvəndlərin ümumi sayı isə 11.729.782-dir. Nazirlər Kabineti yanında operativ qərargahın açıqladığı statistikaya görə daha 1151 nəfər koronavirusa yoluxub, 543-ü sağalıb, 9 nəfər vəfat edib, son sutkada 9344 test aparılıb.
Buraxılışımızın əvvəlində qeyri-neft sektorunun inkişafı, ixrac qabiliyyətli məhsulların istehsalından danışdıq. Burada son illər xüsusilə Rusiya bazarlarına göndərilən pomidora artan marağı xüsusi qeyd etmək lazımdır. Ölkəyə ən çox valyuta qazandıran iki məhsuldan biri pomidorun istixana şəraitində yetişdirilməsinə imişlidə də maraq böyüdü. İstehsal edilən pomidorun Rusiyaya ixracı nəzərdə tutulub. İmişlidə 2 hektar ərazidə salınan bu istixanada şitillərin əkilməsinə sentyabr ayından başlanılıb. Burada 50 min şitil yetişdirilib. Əkilən şitillər Hollandiyadan gətirilib. Red Guard adı ilə tanınan bu sort yüksək məhsuldarlığı ilə seçilir. İstixanada əkin aparılarkən ixrac potensialı da nəzərə alınıb. Misal üçün bu sortları daha uzun müddət saxlamaq mümkündür. Eyni zamanda yolculuğa da davamlıdır. İstixanada əkin zamanı bütün tələblər nəzərə alınıb. Agrotexniki qaydaya tam əməl edilib. Pomidorun orqanik yetişməsini təmin etmək məqsədi ilə əkin torpaqda aparılıb. Şitil əkilməzdən əvvəl torpaq şumlanır, yəni üzvü gübrələri verilir, mineral gübrə amofosfat verilir torpağa. Əkin əkilməzdən əvvəl torpaqda dezinfeksiya işləri aparılır ki, bu da xəstəlik və ziyanvericilərə qarşı mübarizənin bir növüdür. Və onu da qeyd etmək lazımdır ki, burada istixana şəraitində becərilən pomidorda rütubətlə demək olar ki, temperatur bir-birini tamamlayır. Yəni, əgər tamamlanmasa, bu da bitkilərdə xəstəliklərin əmələ gəlməsinə gətirib çıxardacaq. Bundan əlavə, təbiiliyi qorumaq və tozlandırmanı sürətləndirmək məqsədi ilə arılardan da istifadə edilib. Suvarma da innovativ yolla, damcı ilə aparılıb. Bununla həm suya qənaət edilir, həm də suvarma avtomatlaşdırılmış şəkildə aparılır. Yeni şitillərə eyni vaxtda və lazımi qədər su verilir. Bu pomidorun fərqi öbürü pomidorlardan ondadır ki, bu pomidor əvvəlcə içərisindən qızarmağa başlayır, sonra çölü qızarır bu pomidorun. Orada yarpaqların vaxtında götürülməlidir ki, o pomidorlar yaxşı inkişaf eləsin. Təxminən 25-30 salxım mövsümün axırına qədər Allahın köməklə biz gözləyirik ki, bu məhsulları götürək. 450-500 qram, 600 qram nəzərdə tutulur ki, hər salxım elə məhsul versin. Hazırda istixanada yığım mərhələli şəkildə həyata keçirilir. Məhsul əsasən daxili bazara çıxarılır. Yaxın günlərdə isə Rusiyaya ixrac edilməsi planlaşdırılır. Artıq sifarişlər də var. Demək olar ki, noyabr ayının axırları, dekabr ayının əvvəlində ilk yığımımız başlayıb. Mart-aprel aylarına qədər, ola bilsin mayına qədər biz bu təsərrüfatda bu şitillərdən istifadə edib və məhsul götürdük. Təxminən bu günə qədər 50 ton məhsul satmışıq. Bu mövsüm ərzində təxminən 250-300 tona yaxın biz məhsul pişirəcəyik gəldə etmək. Qeyd edək ki, İmişli rayonunda ümumi sahəsi 10,2 hektar olan 16 istixana fəaliyyət göstərir. Bunun 3,8 hektarında xiyar, 6,4 hektarında isə pomidor yetişdirilir. Cari ildə İmişli rayonunda istixanalardan bugünə qədər 225 ton pomidor, 65 ton isə xiyar tədarük olunub. Yığım davam edir. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Sabir Bilalov, AzTV Xəbər. Sonuncu reportajımız yenə də Neftçalanın Bankə qəsəbəsindəndir. Bankənin adı 19-cu əsrdə bütün Avropada məşhur idi. Burada zəngin balıq vətəgələri və iri balıqçılıq müəssisəsi var idi. Onların sonuncu sahibi isə məşhur milyonçu Hacı Zeynalabdin Tağıyev olub. Mesenatdan miras qalan tarixi tikillər bugün məhv olmaq üzrədir. Onların bərpasına ciddi ehtiyac var. Reportajı izləyək. Kür sahilindəki Tatar Məhlə kəndində Allah mədəni adlanan balıq vətəkəsi 1842-ci ildə yanandan sonra balıq emalı Bankədə mərkəzləşdirilir. Bununla qəsəbəyə yeni həyat gəlir. Hacı Zeynalabdin Tağıyev buradakı vətəkələri uzun müddətli icarəyə götürməklə Bankədə o dövr üçün ən müasir arxitektur binalarının tikilməsinə vəsilə olur. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, bərpası və inkişafı üzrə Salyan Regional İdarəsinin baş mütəxəssisi Bahadur Məcidov deyir ki, Neftçalar rayon Bankə qəsəbəsində olan bu kabinat 1898-ci ildə Hacı Zeynalabdin Tağıyev tərəfindən tikdirilmişdir. Sonradan elə oldu ki, bu balıq kombinatı fəaliyyətini dayandırdı, ora fəaliyyətsiz qaldı. İndi hal-hazırda ora Mədəniyyət Nazirliyinin dövlət qeydiyyatındadır, balansındadır. Hal-hazırda orada nəzarət olunur. Hər aydakı regional idarəsinə məlumat, o haqda da məlumat verilir. Yaxın gələcəkdə də bu kombinatın restorasiya işləri həll olunacaq.
Tarixi binaların bərpası qəsəbəni turistlər üçün də cəlb edici edər. Hələlik isə buranın mənzərəsi xoş deyil. Bir zamanların ən abad binası indi tullantı mənbəyini xatırladır. Çox arzu edərdim ki, bu balıq kombinatının kiçik formada da olsa, mini formada da olsa, burada 100 min tonluq soyuducu vardı, 100 min tonluq. Heç olmasa 100 tonluq soyuducu düzəldələr, sıx-sıxlar tikələr, burada qızlar gəlinlər. Oxuyub gələn uşaqlar heç olmasa orada işləsinlər. Qızın istəyi odur ki, bu bina restorasiya olunsun, qalsın. İndi gəlib bu belə bir vəziyyətdə görəndə hələ bir ki, müharibədən çıxmış yerdir. Biz indi Respublikanın hər yerində tikinti abadlıq işləri görülür. Bu restorasiya olunsaydı, bizim bu arka restorasiya olunsaydı, qəşəng görkənərdi. Bankə Balıq Kombinatının inzibati binasından başqa bu ərazidə Tağıyevin sayəsində yeni məktəb də tikilib. 19-cu əsrin ortalarında isə qəsəbədə xəstəxana istifadəyə verilib. 1850-ci ildən onun nəzdində Azərbaycanda ilk aptek yaradılıb. Bu tarixi binalarında vəziyyəti fərqli deyil. Günel Habil qızı Şahin Həsənov, Cavid İsmail, ASTV Xəbər. Və sonda hava haqqında məlumata nəzər salaq. Sabahdan itibarən ölkə ərazisində hava şəraiti yenidən dəyişəcək. Hidrometeorologların xəbərdarlığına görə bəzi bölgələrdə havanın yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv və güclü olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Havanın temperaturunun gecə 0-5 dərəcə şaxda, gündüz 5 dərəcəyə qədər isti olacağı ehtimal edilir. Və sonra mənim çatdıracağım xəbərlər bu qədər. Qarşıda isə sizi iqtisadiyyat xəbərləri gözləyib. Diqqətiniz bizdə olsun. Sağ olun, salamat qalın.